Salam, hər vaxtınız xeyir olsun. Satışa yeni bir Həyət Evi çıxıb. Zəhmət olmasa videoya sonradək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 3 sot torpaq sahəsində inşa olunub. 4 otaqdan ibarətdir. Yerdən 15 daş kürsülü və qoşadaşdır. Qazı suyu ışığı daimidir. Kombi xətləri çəkilib, kanalizasiya sistemi mərkəzidir, ətraf tam yaşayışdır. Sənədi, torpağın çıxarışıdır, evə də çıxarış almaq olar. Həyətə 3-4 maşın rahatlıqla daxil olur, qarajla birlikdə. Sol tərəfdə də ağaç və güləşmək üçün yerdə saxlanılıb. Ev yerləşir Abşeron rayon Məhəmmədi qəsəbəsinin giriş hissəsində. 7 gözəl yaşayış binalarına yaxın məsafədədir. Və burada qarajıdır. Və aşağıda əlavə yardımcı otaqları da var. Daxil olaq evə. Bura evin dəhlizi, dəhlizdən otaqlara paylanılır, tavan hündürlüyü 3.10'dur, pol laminatdır. Sol tərəfdə mətbəx yerləşir, pəncərəsi həyətə baxır, solda bir otaq, dəhlizin sonunda solda ikinci otaq, sağda isə üçüncü otaq. Və burada hamam və sanitari qovşağı. Və girişdə sağ tərəfdə qonaq otağı yerləşir. 4-6-ya inşa olunur. Mən elanı təkrarən yeniləyim. Abşeron rayon Məhəmmədi qəsəbəsinin giriş hissəsində 7 gözəl yaşayış binalarına və mərkəzi yola yaxın məsafədə 3 sot torpaq sahəsində 4 otaq həyət evi satılır. Yerdən 15 daş kürsülü və qoşadaşdır. Qazı, suyu, ışığı daimidir. Kombi xətləri çəkilib. Kanalizasiya sistemi mərkəzidir. Qiyməti videonun aşağı hissəsində qeyd olunub. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.